Prezident İlham Əliyev ölkə rəhbərlik etdiyi dövr ərzində bütün sahələr öz inkişafını tapıb. Ölkə başçısının rəhbərliyi ilə görülmüş geniş miqyaslı işlər, sistemli və ardıcıl tədbirlər, dərin islahatlar nəticəsində hazırda Azərbaycan siyasi və makroiqtisadi baxımdan sabit, təhlükəsiz ölkə, regionun siyasi, iqtisadi və mədəni mərkəzi, iri miqyaslı enerji, nəqliyyat və infrastruktur layihələrinin təşəbbüskarı və fəal iştirakçısı, Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində etibarlı tərəfdaş, dünya kosmos ailəsinin üzvü və mühüm tranzit qovşağıdır. Vətən müharibəsi dövründə gərgin fəaliyyəti dünyanın kütləvi informasiya vasitələrinə müsahibələri və xalqın dilində olan müraciətlər daha çox İlham Əliyevi Azərbaycan xalqına sevdirdi. Eyni zamanda uğurlu daxili və xarici siyasətin bu gündə biz davamını görürük. 2 il ərzində post-münaqişə reallıqlarında Azərbaycanın atdığı addımlar və qurulmuş doğru strategiya, uzağa hesablanmış pragmatik addımlar həm də Azərbaycan prezidentinin bütün dünyada imicinin və nüfuzunun daha da yüksəlməsinə şərait yaratmışdır. Bugün Azərbaycanla hesablaşırlar, Azərbaycanı qalib dövlət kimi qəbul edirlər. Danışıqlar masasında bizim şərtlərimiz əsas prioritet hesab olunur və bütün dünyanın əsas güc mərkəzləri müharibənin yaratdığı yeni reallıqları qəbul edirlər. Ölkəmizin iqtisadi qüdrətinin artması vətəndaşların sosial rifahının yüksəldilməsinə yönəlmiş layihələrin həyata keçirilməsinə zəmin yaradıb. Azərbaycanda sürətli inkişaf təbii olaraq dövlət quruculuğunun bütün sahələrinə, o cümlədən sosial sferaya ciddi sirayət edib və bir çox sosial proqram və layihələrdə real əksini tapıb. Rəsmi olaraq Dövlət Statistika Komitəsinin son 8 illik məlumat bazasına biz baxdıqda, ciddi şəkildə artımları müşahidə edirik. Belə ki, makroiqtisadi göstəricilərin dinamikasına biz baxanda müşahidə edirik ki, ümumdaxili məhsul 2014-cü ildə 59 milyard manat idisə, 2021-ci ildə bu göstərici 93 milyard manata yüksəlmişdir. Bu il isə artıq ÜDM-in 105 milyard manat ətrafında formalaşması proqnoz edilir. 2014-cü ildə əhalinin gəlirləri 39,5 milyard manat idisə, 8 il sonra artıq bu göstərici 57 milyard manatı keçmişdir. Minimum əmək haqqının məbləğində də ciddi artım baş vermişdir. Belə ki, 2014-cü ildə 105 manat olan minimum əmək haqqı 2022-ci ildə artıq 300 manata çatdırılmışdır. Yəni, bütün bunlar mövcud vəziyyətin əsas rəqəmlərlə ifadəsidir. Amma mən hesab edirəm ki, əgər Qarabağ problemi olmasaydı, bu göstərici daha yüksək ola bilərdi. Siyasi, iqtisadi, hərbi, sosial, ekoloji və digər istiqamətlərdə təhlükəsizliyin təmin olunması, strateji maraqların gerçəkləşməsinə və inkişaf dinamikasının davam etməsinə əlverişli şərait yaradıb. İnformasiya, su, ərzaq, enerji və digər istiqamətlər üzrə təhlükəsizliyin təmin olunması ilə bağlı görülmüş tədbirlər xüsusi qeyd olunmalıdır. Hər bir istiqamət üzrə qəbul olunan dövlət proqramları mövcud məsələlərdə dövlətin potensialının səfərbər olmasına xidmət edib. Ölkənin 30 ilə yaxındır ki, pozulmuş ərazi bütövlüyünün bərpası və xalqımızın mədəniyyət beşiyi hesab olunan Şuşanın azad olunması Prezident İlham Əliyevin zəfər zirvəsidir. 2020-ci ilin 27 sentyabrında başlanan Vətən müharibəsi Ali Başkomandan İlham Əliyevin qətiyyəti, xalqın birliyi və ordumuzun gücü nəticəsində zəfərlə sona çatdı. Ali Başkomandan İlham Əliyevin Azərbaycan xalqı qarşısında ən böyük xidməti Azərbaycan ərazisinin bütövlüyünü, suverenliyini və müstəqilliyimizi təmin etməsindən ibarət olub. Bildiyimiz kimi, vətən müharibəsi zamanı Azərbaycan ordusu 30 illik işğala son qoyaraq məhz Ali Başkomandanın sayəsində bizim bayrağımızı Şuşaya qədər daşımalı oldu və nəticə etibarilə biz bugün məhz Ali Başkomandanımızın sayəsində həm ordumuz qalib ordudur, həm də Azərbaycan xalqı qalib xalqdır. Buna görə də biz Ali Başkomandanımıza bu ad günündə möhkəm can sağlığı, uğurlar arzu edirik. Ona yeni-yeni qələbələr və növbəti illərdə Azərbaycanın hədəflədiyi bütün arzu və istəklərinə çatması üçün möhkəm can sağlığı arzu edirik.
İlham Əliyev Azərbaycan siyasi sisteminə rasional siyasi davranış modeli, məntiqi mühakimələrə və analitik təhlillə əsaslanan, mütərəqqi, pozitiv, milli məqsədlərə xidmət edən siyasi realizmə söykənən siyasi fəaliyyət nümunəsi gətirdi. Öz fəaliyyəti və davranışı ilə siyasi sistemimizə siyasi mədəniyyət, milli mənəviyyatımıza uyğun siyasi əxlaq standartı və milli siyasi etika nümunəsi təqdim etdi. Elçin Əsəd, Qafqaz TV üçün.